ölkənin siyasi baxımdan açılma, açılım yoluna çıxması zərurəti var Azərbaycanda. Amma təəssüf olsun ki, vəd verilən, anons edilən və bu vaxta qədər cəmiyyətin gözləntisi olan artıq 7 aydır bu proses davam edir. Hələ bir ciddi siyasi dəyişikliklərə gətirib çıxaracaq addımları görmürəm. Hamımız bilirik ki, bu fevral ayında keçirilən seçkilər saxtalaşdırılıb. Bunu bütün ölkə bilir. Yəni, fevral ayının 9-unda seçkiləri total saxtalaşdırıb, onun nəticəsində ayrı-ayrı özlərinə uyğun partiyalara parlamentdə yer verib, sonra onlara maliyyə dəstəyi verib, onların məhkəmə yolu ilə məhdudlaşdırılmış, o zaman da haqsız olaraq məhdudlaşdırılmış hüquqlarının kompensasiyası olaraq böyük məbləğdə pulun verilməsi kimi görüntülərin yaradılması, addımların atılması ölkədəki islahatlar deyil. Yəni, Azərbaycanda hamı bilir ki, hakimiyyətin nəzarət edə bilmədiyi partiyalar parlamentdə yer ala bilməyib. Heç vaxt yer ala bilməyib son illərdə, o cümlədən də fevralın 9-undan sonra da keçirilən, 9-unda keçirilmiş seçkilərdə və ondan sonra formalaşan parlamentdə də ölkə siyasi tabanını əks elətdirən siyasi partiyalar parlamentə keçməyib. İndi bu iki partiyanı bıraxıblar parlamentə, hər ikisi yeni daxil olub parlamentə və hamı bilir ki, bu təsadüf nəticəsində olmuş bir şeydir. Onlardan biri rayonda meydandan qovulmuş adam idi, meydanlardan daşqalar edilib uzaqlaşdırılmış adam idi. Digərinin parlamentə düşən nümayəndəsi dedi ki, mənim xeyrimə hökumət saxtakarlıq eləyir. Bir görüntü də yaradıldı orada ki, həmin məntəqələrdən şikayət verildi. Necə olur ki, bizim məntəqələrdə bizim rəqiblərimizin xeyrinə saxtakarlıq edilir. Burada o dırnaqarası müxalifətin xeyrinə saxtakarlıq edilir. Bu, onun göstəricisidir ki, Azərbaycanda bu parlament seçkiləri də saxtalaşdırılmışdı. Bu parlament seçkilərinin nəticəsində parlamentə düşən insanlar parlamentə yerləşdirilmişdir.